Danışığınızdan cahilliyə əlavə nəsə bir söz deməyəcəm. Güya nəyisə düzəltmək istəyirsiniz, amma şiddətə meyilli insan böyütmək, kişi böyütmək demək deyil. Başa düşmədim. Oğlanlara başqa oyuncaq almaq alternativi yoxdur. Danışanda düşünüb da. Tamam, tarixin heç bir dönəmində kişi hələ bu qədər pis bir şey kimi göstərir. Müharibələrin səbəbi kişilər, pandemiyanın səbəbi kişilər, dünyanın sonunun gəlməsinin səbəbi kişilər. Amma gəlin bir söz deyək. Dünya kişilərin beli üzərində dayanır. Mədənlərdə işləyən kimdir? Kişilər. Neft yataqlarında nefti çıxaran kimdir? Kişilər. Tiffany & Co, Cartier, onların brilyantlarını kim çıxardı? Afrikadakı gənc kişilər. Dolayısıyla kişilər hal-hazırda mazlum, mağdur bir vəziyyətə düşüblər. Daha doğrusu düşürülüblər. Kişiyə məxsus hərəkətlər, tavırlar, maço kişilər artıq belə səviyyəsiz sayılır, maraqsız sayılır, güya. Halbuki biologiya o deyil. Bir kişinin qadınını qısqanmağı səviyyəsizlik elan olunur. Onlarda baxırsınız da, qız deyir ki, "Ay, sən məni qısqandın." Oğlan da deyir ki, "Yox, qısqanmadım." O başa düşmədi. İnsan sevdiyini qısqanar da. O manyak, başdan xəstə qısqanclıqlardan danışmıram ha. Kim nə deyirsə desin, yoldaşınız, sevdiyiniz kişi başqa bir qadına baxarsa, başqa bir qadını həsrətlə gözləri axtararsa, qısqanmarsınız, qısqanarsınız. Eynilə qadın da həmçinin, eynilə kişi də həmçinin. Bu normaldır da, bu normal insani hissdir. Amma müasir feminist xanımlar bunun çox yanlış olduğunu deyəcəklər. Amerikanı misal gətirəcəklər, İngiltərəni misal gətirəcəklər, Danimarkanı misal gətirəcəklər. Amma misal gətirməzdən qabaq xahiş edirəm biraz statistikanı açın. Baxın görün Danimarkadakı statistika nə vəziyyətdə.